Gəncə Dövlət Kukla Teatrı Estoniyanın Vilyandi şəhərində keçirilən 24-cü Beynəlxalq Teatr Çamadanda Kukla Tamaşaları Festivalında iştirak edib. Sentyabrın 2-ci 10 günlüyündə reallaşan festivalda Estoniya və Azərbaycanla yanaşı Latviya, Litva, Moldova və Ukraynadan olan kuklaçılar qatılıb. Gəncə Dövlət Kukla Teatrının kollektivi festivalda Hans Christian Andersen'in düyməcik nağılı əsasında hazırlanan tamaşanı təqdim ediblər. Truppa düyməciklə Eston tamaşaçıları və teatr sevərləri heyrətləndirməyi bacarıb. Bu festivala biz ötən ildə dəvət almışdıq, lakin məlum səbəblərə görə pandemiya olduğu üçün Təşkilat Komitəsi festivalı təxirə saldı və bu il yenidən həmən festivalı dirçəldi və bizim teatr yenidən bu festivala dəvət elədi. Teatr bu festivala Mədəniyyət Nazirliyinin dəstəyi ilə qatıldı və biz bura Hans Christian Andersen'ın düyməcik tamaşası ilə getdi. Festivalın ikinci günü bizim tamaşa nümayişi günümüz idi. Tamaşa olduqca maraqlı və baxımlı keçdi. Bütün Eston tamaşaçılar tərəfindən yüksək qiymətləndirildi. Hətta mən deyərdim ora Latviyadan, Litviyadan, Moldovadan, Ukraynadan, Estoniyanın özündən qatılan təşkilatlar da bizim tamaşa haqqında yüksək fikir söylədilər və sonda deməli festivalın diplomunu və əlcək kukla mükafatını bizə təqdim elədilər. Düyməcik tamaşası festivala qatılan Avropa ölkələrinin təmsilçilərinin təqdimatları arasında fərqlənməyi bacarıb. Biz məxsusi olaraq tamaşanı bu festival üçün hazırlanmamışdıq. Yəni təsadüfdən bizdə bu tamaşa hazır idi, düyməcik tamaşası və biz bu tamaşanı qərara gəldik ki, bu festivala təqdim eləyə. 5 nəfər bu festivalda iştirak elədi. Bundan teatrın tamaşanın rejissoru Şamil Məmmətli və aktrisa Nayda Namazova, aktör Səməd Xan Əhmədov və Nərmin Şərifova bu tamaşada rol almışdılar. Çox qürur verici bir haldır ki, uzun müddət idi ki, ölkədən heç bir teatr xarici ölkəyə çıxış yox idi. Yəni pandemiya əlaqədar olaraq heç bir teatr festivallara qatırmırdı. Çox sevindirici haldır ki, Gəncə Dövlət Kukla Teatrı bu ilkə imza atdı, ölkədən kənara çıxdı. Avropada məhz Azərbaycan teatrını, Azərbaycan kukla sənətinin nümayiş elətdirdi. Yaradıcı heyət beynəlxalq festivala qatılmaqla teatr sahəsində əməkdaşlıq barədə də fikir mübadiləsi aparmaq imkanı qazanıblar. Ümumiyyətlə, beynəlxalq festivallar bütün yaradıcı heyətlər üçün çox önəmlidir. Çünki həm orada həm öyrədirsən, həm öyrənirsən və digər ölkələrində tamaşalarını görürsən, müqayisələr aparırsan. Bu baxımdan teatrın, teatr kollektivinin inkişafında beynəlxalq festivalların çox böyük önəmi vardır. Pandemiyadan sonra Kukla Teatrının ilk tamaşası Şəhid və Qazi övladları üçün təqdim olunub. Ayşə Rızayeva, Rüfət Vaqifoğlu, Gəncə.